İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında müqəddəs cümə günündə ilahi təslimiyyətimlə hər birinizə qəlbimdən gələn səmimi dualarımla xoş gördük deyirəm. Əziz inam sevərlər, bugünkü mövzumuz İslamda ailədir. Qonağım hamımızın sevimlisi, dəyərli ilahiyyatçı, alim İbrahim Quliyevdir. Ancaq yenə də müqəddəs və mübarək gündə söz Qur'anın olacaq. Heydər Məscidinin dəyərli imam köməkçisi Abdullah Umudovu dəvət edirəm. Abdullah müəllim, buyurun. Allah razı olsun. Müqəddəs həm də olsun uca Rəbbimizə ki, dövlətimizin, xalqımızın rifahı uğrunda, mənəvi dəyərlərimizin, mənəvi irsimizin varlığı uğrunda hər cümə verilişimizi, bax bu canlı efirimizi Quran sədaları ilə açıraq. Söz Quranındır. Buyurun. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Amma yetesəəlun. Anin nəbəyil azim. Əlləzi hum fihi muxtəlifun. Kəllə səyələmunə thümmə kəllə səyələmun. Ələm nəcəalil ərdə mihədə, vəl-cibələ əvtədə, və xaləqnəkum əzvəcə, və cəalnə nəvməkum sübətə, və cəalnəl-leylə libəsə, وَجَعَلْنَا النَّهَارَ مَعَاشًا وَبَنَيْنَا فَوْقَكُمْ سَبْعًا شِدَادًا وَجَعَلْنَا سِرَاجًا وَهَّاجًا وَأَنزَلْنَا مِنَ الْمُعْصِرَاتِ مَاءً ثَجَّاجًا لِنُخْرِجَ بِهِ حَبًّا وَنَبَاتًا. Səsinizə, nəfəsinizə bərəkət, elminizə bərəkət. İnşallah oxuduğunuz bu mübarək ayəni vətənimizin, dövlətimizin, bayrağımızın, bizlərin uğrunda canını fəda etmiş müqəddəs vətən şəhidlərimizin əziz ruhuna ehsan etdik. İnşallah Rəbbimiz xəbərdar etsin. Allah əmanət olun. Növbəti cümədə görüşmək dualarıyla. Çox sağ olun, minnətdarım. Bəli, əziz inam sevərlər, vəfalı izləyicilərimiz. Abdullah qardaşımızın, Heydər Məscidinin imam köməkçisi, Abdullah qardaşımızın bu mübarək Quran sədalarından sonra yenə də ruhumuzu bəzəyəcək digər ilahiyyatçı qardaşımıza, İbrahim müəllim Quliyevə söz verirəm, dəvət edirəm. İbrahim müəllim, buyurun. Necə gedir işlər? Şükür, Allah razı olsun, sizdən necədir? Şükürlər olsun Allaha, mən hər zaman deyirəm, vətəninə, dövlətinə, mənəvi dəyərinə, təmənnasız xidmət yolundasansa, o qəlb hər zaman fərəhlə dolar. Siz israrla deyirsiniz ki, mən bunu bugün canlı efirdə söyləməyim, amma Elmlər Akademiyasının təqdimatı ilə sizə və digər qurumların birgə
verdikləri qızıl medalla bağlı mən bu canlı efirdə sizi təbrik etməyi özümə vəfa borcu bilirəm. Siz düzdür, canlı efirdən öncə israrla "Seyidim, bunu etməyin" dediniz, amma mən də düşünürəm ki, sizi sevən yüzlərlə insanlar var və siz də milli mənəvi dəyərlərimizin varlığı uğrunda hər zaman layiqincə mücadilə aparmışsınız və mən də sizi təbrik edirəm. İnanıram ki, vətənimizin, dövlətimizin, milli mənəvi dəyərlərimizin varlığı uğrunda layiqli mücadilədə yenə də israrlı olacaqsınız. Çox sağ olun, ağa. Təşəkkür eləyirəm. Həmi təbrik üçün təşəkkür eləyirəm. Həmi dəvət üçün təşəkkür eləyirəm. Allah razı olsun. Minnətdarım. Mövzumuz İslamda ailədir. Yüzlərlə inamsevərlər israrla bu mövzunun gündəmə gətirməyimizi istədilər. Ailə böyük bir səadət qalasıdır. Ailə bir xoşbəxtlik yuvasıdır. Amma bəzən ölkəmizdə son dövrlər, ailə və ailə daxili baş verən münaqişələr, problemlər bu mövzunu bir daha gündəmə gətirməyi bizim üçün vacib etdi. Bilirəm, çoxlu zənglər var. Ona görə xanım redaktorun qoşulmasını istəyirəm. Xanım redaktor. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Öncə tamaşaçı suallarından buyurun. Və telefon zənglərindən öncə istəyirəm verilişimizin baş sponsoru haqqında məlumat verim. Verilişimizin baş sponsoru Ovqat qalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat qalbasalarına. Bu qalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Allah razı olsun. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Ovqat qalbasalarına. Allah razı olsun, xanım redaktor. Allah Space televiziyasını, İnam komandasını qorusun. Eləcə də Azərbaycan dövlətini Rəbbim mühafizə etsin. Baş sponsorumuz olan, tək və şəriksiz sponsorumuz olan Ovqat şirkəti ilə bağlı yenə də sədaqət göstərərək demək istəyirəm ki, şəxsən bu seçim mənimdir. Halallığa hər zaman önəm verən və halallığın həyatıma birbaşa vacib olduğunu öz ilahi dəyərlərimlə anlayan bir şəxs kimi mən də verilişimizin tək və şəriksiz sponsoru olan Ovqatı özüm seçim etmişəm. Şəxsən bu səhər Ovqatın resepturası əsasında hazırlanan cənnət halal məhsullarından istifadə etmişəm. Xalqımıza, dövlətimizə bol-bol dualar etmişəm. Ovqat, xanım redaktor, hər zaman söyləyirəm, vəfamdan dolayı bunu deməyi də özümə şərəf bilirəm. Ovqat inananların seçimidir. Buyurun, xanım redaktor. Çox sağ olun. Artıq ilk tamaşaçımız telefon xəttindədir. Eşidək sualını. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir, hər kəsi salamlayıram. Mən bilmək istəyirdim, ümumiyyətlə, İslamda ailə iyerarxiyası necə qurulur? Məsəl üçün, ata, övlad, ağsaqqal, valideyn. Yəni, bu iyerarxiya ardıcılıqla necə keçir bir-birinə? Təşəkkür edirəm. Ailə rəhbərliyi. Təşəkkür edirəm dəyərli qardaşımıza. Həqiqətən də elə verilişimizin ilk zəngi çox tutarlı bir sualdır. İnanın ki, mən buna uyğun olaraq sizə sual mütləq canlı efirimizdə ünvanlayacaqdım. Buyurun, təşəkkür edirəm izləyicimizə. İzləyici üçün, sual verən üçün bizim də təşəkkürümüz var. Həqiqətən də müasir, istər müasir dövrdə olsun, istər qədim dövrlərdə olsun, ailə cəmiyyətin mühüm bir orqanı, mühüm bir institutudur. Və bəs deyildi ki, bizim böyüklərimiz həmişə deyiblər ki, ailə kiçik dövlətdir. Hansı dövlətin ailələri güclüdürsə, o dövlət daha güclüdür. Hansı cəmiyyətdə ailələr güclüdürsə, o cəmiyyətlər daha güclüdür. Qaldı ki, sırf suara gəldikdə isə biz bilirük ki, məsələyə bir tarixli nöqtəyi nəzərdən diqqət yetirdikdə bilirük ki, bəşəriyyətin elə dövrü olub ki, orada matriarxal dövr olub. Yəni, orada anaların, orada qadınların hakimiyyət dövrü olub. Amma sonradan bu hakimiyyət dövrü patriarxal dövrə keçir. Yəni, orada artıq kişilərin rolu daha böyük olur. Təsir dairəsi azalır. Bəli. Ümumi şəkildə götürdükdə isə, necə ki, bir dövlətin başçısı olduğu kimi, şübhəsiz ki, ailədə kiçik bir dövlət olduğu üçün, o kiçik ailənin də, o ailənin də daha doğrusu bir başçısı olur, bir rəhbəri olur. Ailənin ümumi xərcləri və digər bütün problemlər daha böyük, daha çətinlik törətdiyi üçün və bu işləri kişilər daha çox öhdəsindən gəldiyi üçün həm Qur'an-ı Kərimdə, həm də ümumilikdə İslam fikrində, İslam şəriətində, İslam fikrində kişilərin ailədə rəhbər
rəis olaraq. Bəli, rəhbər vəzifədə olduğu, əgər belə demək mümkündürsə, təqdir olunur. Bunun da səbəbləri, yenə də qeyd etdiyim, həmən o problemlərlə əlaqədardır. Çünki xanımların ailə daxili vəzifəsi daha çox uşaqları dünyaya gətirməklə yanaşı, uşaqların ümumi tərbiyəsi ilə məşğul olmaqdır. Kişilər isə bildiyiniz kimi ailənin ümumi xərclərini ödəmək və digər problemlər baxımından bilirsiniz ki, bu məsələlər ümumiyyətlə çətin məsələlər olduğundan, ona görə də Allah tərəfindən... Bu da fiziki bir məsələ, bəli, yəni bu ağırlıqlar daha çox kişilərin üzərinə qoyulduğundan, kişilər ümumi məsləhət əsasında kişilərin ailədə rəhbər vəzifədə olmağı sanki təqdir olunur. Amma ümumi işlərdə, yəni ailəyə aid olan ümumi işlərdə şübhəsiz ki, kişilərin də öz xanımları ilə məsləhətləşmələri, mühüm məsələlərdən müşavirə, ailə daxili müşavirələrin keçirilməsində xanımların da rolu çox böyükdür. Üzrəm, sizdə necədir? Yəqin ki, 100 minlərlə izləyicilərimiz çox maraqlı olar. Bəli, ailədə də yəqin ki, həmi bizim dədə-babadan necə deyirlər, süzülüb gəlmiş adət ənənlərimiz var, həm də bir dini mədəniyyətimiz var, həm milli mənəvi mədəniyyətimiz, həm dini mədəniyyətimiz onu əsas göstərir ki, ailənin həm qazancı, həm digər problemləri mənimlədi, həm də ümumi məsləhətlər mütləq olur. Bəzən bəli, yəni bizim daha çox kişilərin, daha doğrusu mənim üzərimdə olduğu Təşəkkür edirəm. Gözünü göstərir. Düşünürdüm ki, belə olar. Amma dedim, izləyicilərimiz də bilsin. Xanım redaktor. Çox sağ olun. Növbəti bir tamaşaçımızın sualını səsləndirmək istəyirəm. Sevda Naxçıvanlıdır. Tamaşaçımız yazır ki, salam, çox xahiş edirəm, mənim bu sualımı cavablandırarsınız. Daha doğrusu, sual deyil, mövzuya münasibət olaraq bildirir ki, çox gözəl bir mövzu seçmişsiniz. Çox istəyərdim ki, əziz Peyğəmbərimizin mübarək ailəsi ilə davranışından danışaq. Allah razı olsun, buradan doğma Naxçıvanımıza salam və dualarımı göndərirəm. Maraqlı bir sualdır. Bu arada salam və salat olsun könüllərin sultanına. Salam və salat olsun onun mübarək ev xalqına. Salam və salat olsun siddiklərə, sadiklərə, müttəqilərə, şəhidlərə. Buyurun. Gözəl bir sualdır. Sual üçün bir daha təşəkkürlər. Peyğəmbər əleyhissalamın xanımlarından birindən Peyğəmbərimiz haqqında soruşurlar. Onun ailədəki əxlaqı necə idi? Davranışı. Davranışı necə idi? Xanım çox gözəl bir cavab verir ki, onun ailədəki əxlaqı, davranışı Quranın göstərişi kimi idi. Yəni, bilirik ki, Quran-ı Kərimdə Peyğəmbər əleyhissalam haqqında gözəl bir ayə var. O, ən böyük, ən yüksək əxlaq üzərindədir deyə. Peyğəmbər əleyhissalamın özünün də məşhur bir hədisi var ki, mən əxlaqı kamillikləri tamamlamaq üçün göndərilmişəm. Bu hədis də onu göstərir ki, Peyğəmbər əleyhissalamın cəmiyyətdəki davranışı necə əxlaq üzərində qurulmuşdursa, eyni ilə də onun o ailə daxili mədəniyyəti də Quran-ı Kərimin göstərdiyi əxlaq üzərində qurulmuşdur. Biz bu mövzuda olan hədisləri dəyərləndirdikdə görürük ki, Peyğəmbər əleyhissalam birincisi son dərəcə mülayim xasiyyətli idi ailədə. Hətta belə bir hədis var ki, bir gün səhabələrdən biri vəfat edir, Peyğəmbər əleyhissalam onun dəfnində iştirak edir və hətta dəfnə özü qəbrə özü enir, o səhabəni özü qəbrə endirir. Dəfin mərasimi başa çatdıqdan sonra o səhabənin anası deyir ki, üzünü tutur qəbrə tərəf, deyir, xoş olsun sənin halına, çünki səni Peyğəmbər dəfn etdi. Peyğəmbər əleyhissalam üzünü tutub o xanıma deyir ki, hazırda o qəbir əzabındadır. Bunu digər sahabələr təəccüblə qarşılayırlar. Ya Rəsulallah, səbəb nədir? Peyğəmbərimiz buyurur ki, çünki o ailədə çox tünd xasiyyət biri idi. Çobud. Çobud biri idi. Və bunu, bu hədis, bu rəvayət onu göstərir ki, ailədə maksimum dərəcədə mülayim davranışlara üstünlük vermək lazımdır və Peyğəmbər əleyhissalamın ailədəki münasibəti... O nümunədir. Nümunədir, bəli, bir nümunədir və mülayim davranır. İkincisi, ailədə ev işlərində kömək edərdi. Hətta unun üyüdülməsindən tutmuş, bilirsiniz ki, o vaxtlar əl dəyirmanında un üyüdərlənmiş, yəni mən rəvayətlər əsasında danışıram bu şeyləri. Peyğəmbər əleyhissalam, o cümlədən onun yaxın sahabələri, əhl-i beyt imamları ailədə öz xanımlarına fiziki işlərdə çox yaxından kömək edərdilər. Bütün bunlar... Güzel nümunədir. Bəli. Abi, Allah razı olsun. Biz çox bir az halda İslamın təməl prinsiplərindən, İslamın gətirdiyi qaydalarından xəbərdar olan, istənilən inanclı və inanclı olmayan şəxs belə dərhal könüllərin sultanının, dinimizin o böyük öndərinin bütünlüklə həyatı
Qurandan ibarət olduğunu görürlər. Yetərli olan sadəcə Rəsulallahı tanımaqdır. Rəsulallahı tanıdıqdan sonra onun işığında ailədə qadın və kişi münasibətlərinin məncə onun nümunəsi ilə israrla davam etməsi mümkündür. Bax, orada öncə söylədiyiniz kimi xoşbəxt kiçik bir ailə qalası olacaq. O bir saadət yuvası olacaq. Bəli, şübhəsiz. Allahın rizasını və Allahın razı qalacağı bir yuvaya çevriləcək, eləmi o ailə? Şübhəsiz. Və Peyğəmbər əleyhissalamın ilə həm də suala da bir cavab olsun deyə mən hədisləri ilə istəyirəm diqqət yönəldim. Peyğəmbər əleyhissalam buyurur ki, Allahın lənəti olsun o şəxslərə ki, onlar öz ailələrini sıxışdırırlar, öz ailələrini təzyiq altında saxlayırlar. Başqa bir hədisində buyurur ki, sizin... Çox təhlükəli bir məsələdir. Mübarək olduğu qədər də bəzi kişilər üçün ağırdır. Bəli. Digər bir hədisində də buyurur ki, sizin ən xeyirliniz öz ailəsinə qarşı xeyirli olanınızdır. Sizin içərinizdə öz ailəsinə qarşı ən xeyirli olan şəxs mənəm. Bax, Peyğəmbərimizin ailə ədəbi bundan ibarət idi. Təşəkkür edirəm. Çox mükəmməl bir cavab oldu. Bilirəm, çox suallar var. Amma sevgili Rəsulallahın sonuncu xütbəsində qadın haqları ilə bağlı, xanımlarla bağlı bizdə tapşırığı var. Çox gözəl nöqtəyə. Bunun üzərinə gəlməniz istəyirəm. Çox gözəl nöqtəyə təmas elədiniz, ağa. Rəbbim yaddaşıma gətirər, mən də söylərəm. Bəli, bəli. Çox ümumiyyətlə, bəşər mədəniyyəti tarixində bilirsiniz ki, bu mühüm problemli bir məsələ olub tarixən. Xüsusilə də ki, Peyğəmbər əleyhissalamın İslamın zuhur elədi ki, o 7-ci əsr, o Ərəbistan yarımadasında qadınlara münasibət keçdi. Qız uşaqlarının diri-diri torpağa gömüldüyü zaman idi, bəli. Bəli, Qurani-Kərimdə də bu ayələr var. Qız uşaqların gömüldüyü, hansı günaha görə onlar gömüldü. Qız uşaqları ailədən tamamilə təcrid olunmuşdu. Kişilər nə qədər istəyirdilər, arvad alırdılar kimi, nə vaxt istəyirdilər, boşayırdılar. Qadından heç bir miras... miras hüququ yox idi. Ümumiyyətlə, qadının adını çəkmək belə qəbahət hesab edilirdi. Amma Qur'an-ı Kerimdə xüsusi bir surə nazil oldu. Nisa surəsi, Qadınlar surəsi. Quranda, məsələn, Kişilər surəsi yoxdur. Qur'an-ı Kerimdə Məryəmin adına surə nazil oldu. Həzrəti İsa'nın, bilirsiniz ki, anası o mübarək o müqəddəs insan haqqında Nisa surəsi nazil oldu və həmən o qeyd elədiyimiz surədə, yəni Nisa surəsində qadınlara aid olan miras hüquqları təsbit edildi. Peyğəmbər əleyhissalam istər boşanmış qadınlar olsun, istər ailədə qız uşaqları olsun, bəli, bunların hələ fiziki yöndən əlavə, bunların maddi yöndən qorunması, iqtisadi yöndən bunların təmin edilməsi üçün xüsusi qayda qanunlar ucu Allah nazil elədi. Peyğəmbər əleyhissalam öz hədislərində bunları təsbit elədi və bütün bunların hamısı onu göstərir ki, İslam bütövlükdə qadına azadlıq, qadına hürriyyət nəsib elədi. Qadın şəxsiyyətini özünə qaytardı, qadının ilahi şəxsiyyətini... Yenə danışacaq, çünki bilirəm, çoxlu zəklər var. Çox mükəmməl bir cavab aldım. Xanım redaktor? Telefon xəttində növbəti tamaşaçımız gözləyir. Eşidək sualını, buyurun. Eşidirik sizi. Alo. Bəli. Dəyərli seyidim, sizi və qonağınızı Allahın adı ilə salamlayıram. Və aleyküm əsəlam, xanım. İnan komandası dualarına təşəkkür edirəm ki, bizlərin düzgün maariflənməsində dəstək olursunuz. Allah razı olsun xanım, minnətdaram sizə. Allah sizlərdən də razı olsun. Mənə belə bir sual düşündürür ki, indiki zamanda boşanmaların sayı niyə artır? Və biz də belə bir düşündürür ki, buna səbəb, belə deyək, sosial şəbəkələrdə, şəbəkələr vasitəsində evliliklərin çoxalması deyilmi? Minnətdaram. Təşəkkür edirəm. Minnətdaram xanım kimdirsə, Allah razı olsun. Həqiqətən də var olasınız. Çox mükəmməl bir sualdır. Günümüzdə ekran başında bizi izləyən və izləməyən milyonlarla insanları düşündürən bir problemi izləyicimiz kimsə var olsun gündəmə gətirəcək. Buyurun. Bəli, son dərəcə aktual bir məsələdir, son dərəcə aktual bir problemdir. Təəssüflər olsun ki, müasir cəmiyyətimiz, müasir bizim də cəmiyyətimiz bu problemdən, necə deyərlər, yaxa qurtara bilmir. Bəzən, problemin içərisindəyik. Buna təsir eləyən çoxsaylı amillər var. Bu amilləri bir mənalı şəkildə dəyərləndirmək, cavablandırmaq mümkün deyil. Başlıca olaraq bu amilləri biz iki qismə bölə bilərik. Birincisi, xarici amillə, xarici təsirlər, ailənin dağılmağına səbəb olan təsirlərdən birincisi, başlıca olaraq xarici təsirlər kimi dəyərləndirə bilərik. Burada müəyyən qohumları, müəyyən dost-tanışın mənfi təsiri var. İkincisi isə ailə daxili
təsirlərdir. Bunlar da bəzən görürsən ki, iki nəfər arasında, yəni ər-arvad arasında xasiyyətin tutuşmamağı, ondan sonra... Bəzən müdaxilələr də olur. Bəli, ona görə birinci amil o xarici təsiridir. Bəzən görürsən ki, məsəl üçün, uşağın dünyaya gec gəlməyi ilə əlaqədar, bəzən görürsən ki, iqtisadi problemlər, indi şükürlər olsun ki, müasir dövrümüzdə getdikcə ailələrin iqtisadi vəziyyət düzəldikcə artıq bu sosial problem getdikcə azalır, aradan qalxmaqdadır. Daha çox təsir eləyən amilləri biz artıq müasir dövrdə, sosial şəbəkələrin də bu qədər inkişaf elədiyi bir dövrdə bəzən dağılmış ailələrin statistikasına baxdığımız zaman görürük ki, kənar təsirlər daha çoxdur. Burada müəyyən mənada seriyalların da rolu var. Ondan sonra o insanların ətrafında, çevrələrində olan o müəyyən... Bəlkə yad mədəniyyətlərin seriallar vasitəsilə... Evimizə daxil olmasıdır. Daxil olmağı nəticəsində bəzən görürsən ki, o ailələr, belə deyək də, yorğanlarına o görə özlərini ayaqlarını uzatmadıqları üçün müəyyən problemlər ortalığa çıxır. Həm məncə iqtisadi yönlə. Daha çox bu məsələnin üzərinə gəlməliyik. Çünki mən də bir araşdırmaçı şəxsiyyət kimi, ictimaiyyət adamı olaraq dəfələrlə sosial şəbəkələri izlədikdə, xəbər saytlərinə, məhkəmə otiklərini izlədikdə baxıram ki, bəzi evliliklərin hətta monitorinqini apardıqda, təbii ki, ailə nüfusları bununla bağlı daha tutarlı dəlillərə, QHT-lər, araşdırmalar aparırlar. Sosial şəbəkələr vasitəsilə başdan evliliklərin əksəriyyət çoxluğu boşanmalarla nəticələnir. Axı, bizim bir milli mənəvi dəyərimiz var. Bəli. Bizim bir ailə nüfusumuz var. Tamamilə doğru buyurursunuz. Biz o yad təsirləri öz mətbəximizə gəlməsinə, çalışanları düzdür, əngəlləməyə çalışırıq bununla bağlı Ailə və Qadın Komitəsi, Dini Quruluşlar Dövlət Komitəsi praktik işlər həyata keçirirlər. İlə mənəvi dəyərlərimizlə bağlı inan verişin hər cümə canlı efirdə olması, ilə bu mövzunu seçməsi ilə xidmətin bariz nümunəsidir. Ancaq yenə də azlıq təşkil edir. Bəli, şübhəsiz. Çünki ideoloji baxımdan. Qloballaşmış dünyada yaşayırıq. İstər-istəməz, bəli, kənar təsirlərin olmağı, kənar mədəniyyətlərin bizdə təsir eləməyi şübhəsizdir. Bunun üçün amma müəyyən işlər görülməlidir. Birincisi, orta məktəblərdə bizim klassiklərimiz daha güclü şəkildə təbliğ olunmalıdır. Əgər yadınızdadırsa, biz orta məktəblərdə oxuyanda bizə Cəfər Cabbarının, digər bizim klassiklərimizin indi adı çəkməyinə... Elə hər birini, hər birini. Bəli, hər birinin bu mövzuda yazdıqları əsərlər, onların qəzəllərində, şiirlərində, məsələn, Məhəmməd Füzulinin Leyli və Məcnun əsərinin özünün biz təhlil eləyib, lazımı şəkildə biz yeni yetmələrimizə, gənclərimizə çatdıra bilsək, oradakı o ilahi eşq, oradakı ailə eşqi, ailəyə olan hörmətin nə demək olduğunu bizim cavanlarımız düzgün şəkildə başa düşə bilsələr, mən inanmıram ki, gələcəkdə onların ailə həyatında müəyyən problemlər əmələ gəlsin. Baxın, ailə sözünün özünün biz etimologiyasına baxanda görürük ki, bu ərəb sözüdür, avul sözündəndir. Nə deməkdir? İki əsas mənası var. Buyurun, söyləyin. Birincisi, bir-birindən dayaq olmaq mənasını bildirir. Yəni, ailə quran insan hər iki tərəf bir-birinə dayaq olmalıdır. Ailə qorumaqla onlar bir-birilərini hər yöndən qorumalıdırlar. Ona görə də Qur'an-ı Kerimdə çox gözəl bir ayə var. Hər ayəsi gözəldir, şübhəsiz. Buyurur ki, siz bir-birinizin libasısınız. Elədir. Çox böyük bir mənanə hat edir. Bəlkə burada bir inatsızlıq problemi var. Bax, gözəl bir nöqtəyə toxundunuz. Sevgili Rəsulullahdan danışdıq. Mən söylədim ki, onun həyatı bütünlüklə Qur'andır. Bəlkə də biz... artıq İslam dəyərləri, mənəvi dəyərlərimizin bir parçasına çevrilib. Həyatımıza transfer eləmişik. Bəlkə də bu iman və ehtiqat hissləri ilə mənəvən silahlanmayan könül sahibinin o səadət yuvası ki, onu əbədi ahirət yuvasında xoşbəxt də edəcəyə ilahidən bir vəd varsa, bəlkə bu inatsızlığın bir dəlilidir, sübutudur. Var, şübhəsiz ki, burada bir inansızlıq. Sevgili Rəsulullah nə söylüyordu? Söyləmir, deyəmi? Sevən sevdiyinin tənidir, sevən sevdiyinin bərabəridir. Bəli, bəli. Quran-ı Kerimdə də elə bu mövzuda kifayət qədər ayələr var. Rum surəsinin 21-ci ayəsi. Baxın, külli kainatın, bütün məxluqatın hamısının xaliqi, yaradısı Allahdır. Amma Quranda çox nadir varlıqları Allah özünün qudurət nişanələri kimi hətta vəsf edir. Vəsf edir. Həmən o, bayaq dediyim Rum surəsinin 21-ci ayəsində Uca Rəbbimiz buyurur ki, sizin aranızda məhəbbət, sevgi məhəbbətin yaradılması Allahın qudurət nişanələrindəndir. Nə gözəldir, nə gözəldir. Yəni, Allah bizim aramızda olan o
sevgi, məhəbbəti özünün ən böyük qudrət nişanələrindən biri kimi qələmə verməkdədir. Təşəkkür edirəm, bilirəm, çox gözəl danışırsınız. Ancaq bilirəm ki, zənglər var. Xanım redaktor? Hal-hazırda reklam fasiləsinə ayrılırıq, az sonra davam edəcək. Minnətdaram. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Sağlam qida və gözəl əhval ruhiyyə bu hissləri sizdə ancaq və ancaq ovqat yarada bilər. Sizin ovqatınız yetər ki, dadasız. Bundan sonra yalnız ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan ovqat qalbasalarına. Bu qalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan ovqat qalbasalarına. Allah razı olsun. Keçid alaq tamaşaçı suallarına Hacı Ömər Qarayev adlı tamaşaçımızın sualını səsləndirmək istəyirəm. Bəli. Yazır ki, İslamın günəşi yaradılmışların ən üstünə Həzrəti Mühəmmədi sevmədən mükəmməl mümin olmaq mümkündürmü? Allah razı olsun, xanım redaktor. Sizdən də bu sualı yaxşı ki, oxudunuz və Ömər adlı izləyicimizə də çox-çox minnətdarlığımı bildirirəm ki, bu mövzumuza uyğun çox gözəl bir sualdır. Həqiqətən də Körünlərin sultanını, dini bizə tanıdan, izləyicimiz yazdığı kimi yaradılmışların ən üstünü, ən əşrəflisi, Allahın Quran-ı Kərimdə əziz Peyğəmbərin belə dediyi, vəsf etdiyi o uca şəxsiyyəti sevmədən mən mükəmməl müsəlmanam, mən mükəmməl möminəm, mən dinimi daha gözəl bilirəm söyləmək. Nə qədər doğrudur, nə qədər Allahın rizasını haqq etməkdir. Hətta ağam, mən deyərdim hədisə əsasən, nəinki Həzrət Peyğəmbəri sevməmək, insanların bir-birlərini sevməməsi belə onların kamil imanlı olmağına dəlalət ola bilməz. Gəl ki, Rəsulallah ola. Bəli, Qur'an-ı Kərimdə bu mövzuda gözəl bir ayə var. Yüce Allah buyurur ki, ya Məhəmməd, onlara de, əgər Allahı sevirsinizsə, mənim ardımca gəl, mənim ardımca gəl. Bu, dediyimiz, o verilən suala artıq ən gözəl, ilahi bir hökmdür. Bəli, ilahi bir hökmdür. Əgər Allahı sevirsinizsə, mənim ardımca gəlin. Digər bir hədisdə Peyğəmbər əleyhissalam buyurur ki, siz bir-birinizi sevmədikcə həqiqi mömin ola bilməzsiniz. Bu da çox gözəl bir mesajdır. Gözəl bir mesajdır, ancaq günümüzdə Allah Taala ölkəmizdə o adamlara fürsət verməsin. Amma bəzən sosial şəbəkələrdə rast gəlirik. Hətta ailə zəminində problemlərin yaradılması üçün də bəzi təkfirçi düşüncənin sahibləri kişinin ailədə bu cür davranmasının, qadının kişi qarşısında haqq və hürriyyətinin olmaması prinsipini dırnaq arası söyləyirəm, İslamın gətirdiyi qaydalara şamil edirlər. Və İslama yeni gəlmək istəyən biriləri də xüsusi olaraq gənclik, xanım olsun, kişi olsun, qız, oğlan olsun, fərqi yoxdur. Onlar söyləyir ki, əgər dinin prinsipləri budursa, belə bir din mənə lazım deyil. Çünki əgər o dində qadın və qadının kişi önündə, kişi qarşısında hürriyyəti və azadlığı yoxdursa, zəbt olunursa özdə dinin hökmü ilə. Mən belə dini sevmirəm, söyləyirlər. Amma əslində siz öncə söylədiniz, Nisa surəsi ilə bağlı dediniz, səhih hədislərlə bağlı söylədiniz. Bax, bu cür dinə ləkə atan, amma özünü din təsibkeşi adlandıran, ailə zəmini, dini təfriqələr salmağa çalışanlara nədir mesajınız, nədir sözünüz? Buyurun. Sözümüz ondan ibarətdir ki, birincisi Qur'an-ı Kerimi doğru dürüst şəkildə anlasınlar, kontekstdən çıxış eləməsinlər. Qur'anın bir ayəsi digər bir ayəsini təhlil edir,
təfsir edir. Təəssüflər olsun ki, o radikal insanlar Qurandan hər hansı bir ayəni götürür, o ayənin əvvəlinə və ya o ayədən sonraki ayələrə diqqət etmədən həmin ayələri və yaxud da ki, eyni ilə bu mövzuda olan hədisləri götürür, sosial şəbəkələrdə paylaşırlar və dinimizin yalnız sizin dediyiniz formada, təkvir yəni edirlər. Radikal formada olduğunu, ailədə uşağın hüququnun olmadığını, nə bilim mən, qadınların hüququnun olmadığını deyirlər. Əslində bu belə deyil. Bayaq dediyimiz kimi, İslam dini nazil olanda qadınlara bir neçə hüquq verdi. Birincisi, onların şəxsiyyətinin tanıdılması, yəni onların öldürülməsini, diri dili bastırılmasını qəti şəkildə qadağan elədi və uca Allah buyurdu ki, onlar mütləq sorğu sual olunacaqlar bu əməllərinə görə. İkincisi, qadınlara iqtisadi cəhətdən hürriyyətin, azadlığın verilməsi, onlara miras hüququnun verilməsi bu mühüm bir məsələ idi. Üçüncüsü, Quran, İslam qadınlara nikah hüququnu verdi. Baxın, o dövrdə ərəblərdə və yaxud digər elə mədəniyyətlərdə də demək olar ki, belə idi ki, xanımın özünün ər seçmək, həyat yoldaşı seçmək, bəli, ixtiyarı yox idi demək olar ki, onu atası kimə istəsiydi, kiminlə istəsiydi ailə qurmasına özü. Amma İslam dini nazil olmaqla bu qadınlara nikah hüququnun verilməsini təsbit elədi. Haqları tanındı, bütün haqları tanındı. Bəli, haqları tanıdı. Amma əfsuslar olsun ki, yenə də deyirəm, müasir dövrümüzdə bəziləri İslam adına iddia edirlər. İslam adından iddia edirlər, Qur'an-ı Kerimin düzgün şəkildə oxumadıqlarına, müəyyən hədisləri lazımı şəkildə oxuyub təhlil etmədiklərindən və ya edə bilmədiklərindən onlar sapıq yollara düşmüş, radikallaşmışlar. Hətta baxın, Peyğəmbərimiz buyurur ki, valideynin üzünə rafətlə baxmaq, rafətlə, yəni çox mülayim və məhəbbətlə baxmaq ən böyük ibadətdir. Hətta onlara uf belə deməyin, deyir. Qur'an-ı Kerim onlara uf belə deməyin. Təki ata, valideyn haqqı ilə bağlı. Bəli, sual olundu ki, ya Rəsulallah, uf nə deməkdir? Dedi, onlara üstü, ufun ən aşağı dərəcəsi onlara üst turşutmaqdır. Çox yəni bizim dinimiz... Minnətdarım, çoxlu zəklər var. Hanım redaktor. Zəklərimiz çoxdur, tamaşaçımız xəbəri gözlətməyə eşidək sualdır. Alo, salam, hər vaxtınız xeyir olsun. Abətiniz xeyir olsun. Sizi Binəqədi rayonundan Yeganə xanımla rahat eləyir. Təşəkkür edir Yeganə xanım, Allah razı olsun, buyurun. Qonağa da sualım, belə bir fikir var, deyir, bir qadın əgər bütün ömrü boyu həyat yoldaşına sədaqətlə xidmət edərsə, axirətdə yeri cənnət olar və bütün günahlarına görə Tanrı qarşısında yalnız və yalnız həyat yoldaşının müdafiəsi ilə bağışlana bilər. Yəni, axirətdə həyat yoldaşı onun bağışlanmasını istərsə bu mümkünləşər. Bu fikir nə dərəcədə doğrudur? Təşəkkür edirik. Buradan bütün Binəqədi əhalisinə salam və dualarımızı göndəririk. Buyurun, maraqlı bir sualdır. Bəli, hədislərdə bu mövzuda çoxlu sayda hədislər varmışdır. Hətta təsirli bir sualdır. Bəli, belə bir hədislər var, amma şübhəsiz ki, bunun mənası o demək deyil ki, ailədə ər qadının hüquqlarını tapdalayacaq, onu iqtisadi hüquqdan və digər hüquqlardan məhrum edəcək, onun bütün haqlarını ayağa altına atacaq, amma bunun da müqabilində qadın yanına susub qalmalıdır. Qadın məhkəmə orqanlarına, yəni ümumi şəkildə mən deyirəm, müraciət etməməlidir. Bu heç də o mənada deyil. Bir şeyi xatırlamaq lazımdır ki, bu mövzuda olan hədislər eyni ilə digər tərəf üçün də keçərlidir. Yəni, eyni zamanda bu mövzuda olan hədisləri biz kişilərin də üzərində olduğunu, kişilərə də aid edildiyini şahid oluruq. Bu növdən olan hədislərin hamısı bir araya toplanılır, birlikdə təhlil edilsə belə bir nəticəyə gəlirik ki, ailədə qarşılıqlı məhəbbətin tərəfdarıdır. Bizim dinimiz. Yəni, ailədə kişilər qadınlara, qadınlar qarşılıqlı kişilərə, hörmət əsasında. Bəli, etdikləri hörmətə, etdikləri xidmətə görə uca Allahın yanında dəyər sahibidirlər. Yoxsa bayaq dediyim kimi, Peyğəmbər əleyhissalam bir hədisdə iki lənəti ardıcıl gətirir. Öz həyat yoldaşını, öz ailəsini sıxışdıran qadın üçün də keçərlidir? Bəli, bu eyni zamanda qadın üçün də keçərlidir. Yəni, bütün bu hədislər onu göstərir ki, burada bir tərəfin hüququ qorunmur. Bu, eyni zamanda digər tərəfin də hüquqlarına qarşılıqlı hörmətin göstərilməlidir. Təşəkkür edirəm. Ümumiyyətlə, İslam mərhəmət, rəhmət, şəfqət, sevgi dinidir. Məncə, bu dindən nəsibini alan istər kişi, istər qadın olsun, ailə zəminində bir-birinə o bağlarla bağlanarsa, bu sevgi onları ahirətə daşıyar. Təşəkkür edirəm. Xanım redaktor.
Çox sağ olun. Almaz adlı tamaşaçımız yazır ki, ailədə inam hissi ilə bağlı sizin fikirlərinizi eşitmək istəyirəm. Təşəkkür edirik. Qısqanclıqla bağlı. Çox maraqlı bir sualdır. Yaxşı ki, bu sualı oxudunuz, xanım redaktor. Bəzən ailələrin boşanması, ailələrdə yersiz dava-dalaşın, təfriqələrin baş verməsinin bir səbəbi də bax budur. Buyurun. Bax, bunun müxtəlif səbəbləri var. O səbəbləri araşdırdığımız zaman görürük ki, bəzən tərəflər bir-birlərinin psixoloji yönünü nəzərə almırlar. Əgər sənin tərəfində, yəni misal ərdirsə xanımında, xanımdırsa ərində müəyyən mənada Allah hər kəsə bir xasiyyət, bir xarakter verib. Onun xasiyyətində, xarakterində qısqanclıq hissi daha yüksəkdir ki, son dərəcə çalışmaq lazımdır ki, onun qısqanclığına səbəb olan bütün növ hərəkətlərdən uzaq olmaq lazımdır. Bax, bu arada sözünüzü kəsəcəm. Hı-hı. Çünki bilirəm, ekran başında bəlkə də elə xanımlar və yaxud elə kişilər var ki, tək xanımlar qısqanmır, kişilər qısqanmır. İndi günümüzdə tərsinə olur. Bəzən daha çox xanımların qısqandığını da görürük. Əgər bu haqsızdırsa və heç bir halda əsas yoxdursa, istər kişi və ya qadında artıq bu qısqanma halı bir vərdişdirsə, bu artıq məncə yol verilməzdir. Bunun da ən əsas səbəbi inamsızlıqdır. Bu artıq faciə və müsibətlər aparıb gətirir. Bunun da səbəbi inamsızlıqdır. Ona görə də su-izən deyilən bir termin var. Bəli. Yəni ki, pis güman olmaq, bəd güman olmaq. Maksimum dərəcədə çalışmaq lazımdır ki, nəinki cəmiyyətdə başqaları haqqında, eyni zamanda ailədə də ailə üzvləri haqqında bədgümanlıqdan uzaq olaq. Artıq burada qul haqqı var, eləmi? Bəli, şübhəsiz. Burada bədgümanlıqdan maksimum dərəcədə uzaq olmaq lazımdır. Ona görə də sən əgər öz xanımını tanıyırsansa və yaxud da sən bir xanım olaraq öz ərini tanıyırsansa, onun daxili aləminə, onun mənəviyyət dünyasına bələdsənsə, artıq burada sənin qısqanmağına heç bir yer qalmamalıdır. Artıq mənəvi haqqın belə qalmış. Bəli, mənəvi haqqın qalmır. Ona görə də inam, ailədə inam hissinin, qarşılıqlı inamın yaradılması şübhəsiz ki, ən vacib amillərdən biridir. Minnətdarım. Bax, elə ona görə də verilişimizin adı inamdır. Xanım redaktor. Çox sağ olun. Qazax rayonundan İsmail Abdullayev adlı tamaşaçımız yazır ki, İslamda ailə hüququ ilə bağlı bir kateqoriya təsbit olunubmu? Təşəkkür edirəm. Buradan doğma Qazağımıza salam və dualarımı göndərirəm. Maraqlı bir sualdır. İslamda ailə hüququ ilə əlaqədar. Bəli. Xüsus olaraq qısa söyləyim. Bəli, İslamda ailə hüququ dedikdə bu çox geniş bir anlayışdır. Sadaradıqlarımız. Bəli, sadaradıqlarımızın hamısı bu mövzuya şamil ola bilər. Ona görə də qısa şəkildə bunu biraz da konkretləşdirsək, deyə bilərik ki, İslamda hər bir şəxsin özünə məxsus hüququ var. Valideyn hüququ var, ər-arvad hüququ var, övladların hüququ var. Məsələn, evladlar üzərində olan hüquqlardan biri budur ki, hədis-i şəriflərdə nəql olunur ki, hər bir valideynin üzərinə düşən, övladı qarşısında üzərinə düşən üç əsas haqqı var. O haqlardan birincisi budur ki, övlada gözəl ad qoysun. Çünki Peyğəmbərimiz buyurur ki, sizin hər biriniz qiyamət günü öz adınızla çağırılacaqsınız. Ona görə də bir-birinizə gözəl ad qoyun, evladlarınıza gözəl ad qoyun. Yəni, doğru mirasınızdır, övladlarınızdır. Bəli. İkincisi, ona təlim, tərbiyənin verilməsi. Üçüncüsü isə onun evlənməsinə köməklik göstərilməsi. Yəni, bütün bunlar göstərir ki, valideynin evlad üzərində bu kimi haqları var. Övladın valideyn üzərində olan haqları ondan ibarətdir ki, valideynin xidmətində dursun, ona üzünü belə turşutmasın, ona uf belə deməsin, valideynin könlündən keçən hər hansı bir nemət varsa, onu alıb onun üçün gətirsin, ona yedizdirsin, ona geyindirsin və s. Yəni, hüquqlar genişdir, qarşılıqlıdır. Əgər bir övlad, bir nəvə öz babasını, nənəsini ən kobud ifadələrlə təhqir edirsə, axirətdə bu cür övladların, bu cür nəvələrin son aqibəti nədir? Təbii ki, Quran-ı Kərimin hökmlərinə dayanaraq. Öncə söylədik, tək ata-ana haqqı ilə bağlıdır ki, Quran-ı Kərimdə Allah Taala buyurur ki, onlara uf belə deməyin. Bəli. Yaxşı, deyirlərsə, edirlərsə, qəlblərini qırırlarsa, axirətdə necə olacaq bu şəxslərlə? Sizin bu sualınızı ağa bircə dənə hədislə cavablandıra bilərəm. Buyurun, maraqlıdır. Hədis-i Qudsidə çox səhih bir yolla nəql olunmuş bir hədisdə Uca Allah buyurur ki, əgər bir şəxs bütün peyğəmbərlərin etdiyi əməlləri etsə, amma valideyninin üzünə ağ olsa, mən o şəxsdən qəbul etməyəcəyim. Mükəmməl bir cavab oldu.
Salam və salat olsun könüllərin sultanına. Amin. Allah sizdən razı olsun. Xanım redaktor. Çox sağ olun. Qafur Kəbirli adlı tamaşaçımız yazır ki, ilahi sevgini aşılayan inan verilişinə hər həftə böyük sevgi ilə baxırıq. Seyid Cəmal müəllim başda olmaqla bütün heyətə sevgi dolu firavan ömür diləyirik. Sualım isə budur ki, dində öz ailəsinə xəyanət edən şəxsin cəzası nədir? Mükəmməl bir sualdır. Qafur adlı izləyicimizə çox-çox təşəkkür edirəm. Ümumiyyətlə, inan verilişinə dəyər verən və ölkəmizdə milli mənəvi dəyərlərimizin olduğu kimi insanlarımıza təbliğ olunmasında fədakarlıq göstərən komandamıza dəyər verən bütün dəyərli izləyicilərimizə bu müqəddəs və mübarək gündə deyirəm, Allah dərgahında hər zaman dəyərlilərdən olun. Bu da bizim duamız olsun. Buyurun. Qur'an-ı Kerimdə bu mövzuda gözəl bir ayə var xəyanətkarlar haqqında. Uca Allah buyurur ki, Allah xəyanətkarları sevməz. Sevməz. Buna görə də nəinki ailədə, o cümlədən də işlədiyimiz iş yerlərində, yaşadığımız cəmiyyətdə, vətənimizə, dövlətimizə, məhəlləmizə, küçəmizə, qarşı, ailəmizə, hər bir şəxsə qarşı və hətta mən bir rəvayət yadıma düşdü. Böyük hədis alimlərindən biri birinin həyatı ilə əlaqədardır. O, başqa bir məmləkətə hədis öyrənmək üçün, oranın alimlərindən hədis dinləmək üçün səfər edir və filan alimi axtarıb arayır. Gəlib onun həyətinə çatanda görür ki, o alim həyətindəki dəvəni bağlamaq istəyir. Əlində bir parça ot alaf, dəvəni aldada gətirir. Həmin o öyrənməyə gələn adam şəxs geriyə gəlir və deyir ki, mən heç vaxtı o alimdən hədis öyrənmərəm. Səbəbini soruşur, deyir, mən getmişdim onun həyətinə, o öz dəvəsinə qarşı xəyanətkarlıq elədi, öz dəvəsini aldatdı. Öz həyətindəki heyvanı aldadan belə, nə bilim ki, mənə necə hədis rəvayət edir. Ondan mənə ustad olmaz. Bəli, ondan mənə ustad olmaz. Yəni, bu dərəcədə aldatmadır, xəyanətkarlıq bu dərəcədə bizim dinimizdə tənqid edilib, pislənilib. Minnətdaram, bax ona görə də hər zaman deyirəm ki, mənəvi dəyərlərlə silahlanan şəxs heç vaxt vətəninə, dövlətinə, bayrağına, sevdiklərinə, ailəsinə, dostuna, yarına belə xəyanət etməz. Bəli. Allah sizdən razı olsun. Xanım redaktor. Çox sağ olun. Arzu Mustafayeva adlı tamaşaçımız Beyləqan rayonundan yazır. Yazır ki, ailəyə yaxın qohumların, qaynananın, qaynatanın, baldızın müdaxiləsinə İslam necə baxır? Buradan doğma Beyləqanımıza salam və dualarımı göndərirəm. Nə edək ki, xanım redaktor, belə müdaxilələr çox olur. Şəxsən ay ərzində onlarla insanlar mənə müraciət edir. Bir də görürsən, biri deyir ki, Seyidim, mənim qaynatam, biri deyir qaynım, biri deyir baldızım, mənim ailəmə müdaxilə edir. Xoşbəxt deyir bir qalan var, bu qalanı deyir, daşını sanki bir-bir qoparırlar. Etməyin, Allah üçün etməyin, yazıqdır, günahdır. Girməyin bu günahlara, buyurun. Bəli, ilaqa, siz sualın cavabını cavablandırdınız. Qur'an-ı Kerimdə işlərində onlarla müşavirə et deyə bir ayə var. Yəni, məsləhət olarsa bir ailə hər hansı bir işi gördüyü zaman özü qohum qardaşı, elin, nəslin, qohumların axsaqqallarını, ağbirçələrini bir araya toplayar. Hər hansı gördüyü bir işdə onlarla müşavirə edər, onlarla məsləhətləşər. Amma o şəxslər dəvət... Bu sevilən məsləhət. Bəli, amma o şəxs dəvət etmirsə... müşavirə üçün, məsləhətləşmək üçün dəvət etmirsə və gəlib öz sözünü sizə demirsə, belə olduğu halda gəlib o ailələrə müdaxilə etmək qəti şəkildə qadağandır. Hər növdən, hər yöndən yolu verilməzdir. Ailəyə müdaxilə etmək, xüsusilə də o ailədə qıcıq yaradacaqsa, o ailədə əks fikir yaradacaqsa, qəti şəkildə o ailələ müdaxilə etmək olmaq. Bu cür insanlara İslamın gətirdiyi prinsiplərə dayanaraq, Quranın hökümlərinə dayanaraq, bir mənəviyyət adamı olaraq, ilahiyyət alimi olaraq nə çağırış etmək istəyirsiniz? Mən inanıram ki, yüzlərlə ekran başında bu ağrıdan əziyyət çəkənlər, mənəvi baxımdan deyirəm, gələnlər var, kişilər var. Bunu durdurmaq üçün mənəvi baxımdan nə söyləmək istəyirsiniz? Buyurun. Tövsiyələrimiz ondan ibarətdir ki, onlar müdaxilələrin qarşısını alsınlar, gedib o ailələrə müdaxilə etməsinlər. O ailələrin dağılmasına, o ailələrdə söz-söhbətin yaranmasına səbəb olur və unutmasınlar ki, o yaranmış söz-söhbətlər, o yaranmış problemlər mənəvi yöndən bu şəxslərin, yəni o ailəyə müdaxilə eləmiş şəxslərin hesabı var mı bunun? Hesab günü var mı? Bəli, əməl dəftərinə yazılır. Baxın, Peyğəmbərimizin gözəl bir hədisi var, buyurur ki, Allah yanında
ən Allahın ən acığı gəldi ki, halal boşanmalardır. Yəni, boşanma öz-özlüyündə halaldır, amma Allahın çox acığı gələr. Başqa bir hədisdə talaq, yəni boşanma əqdi oxunduğu zaman ərş titrəyər deyə hədislər var. Amma əfsuslar olsun ki, o müdaxilə nəticəsində o ailələrdə dağılmalar baş verirsə, o ailələrdə söz-söhbətlər baş verirsə, o ailəyə müdaxilə eləyənlərin bu qədər böyük günahlar daşımaqlar. Minnətdarım. Yəni, ahirətdə ağır cəzaları var. Şübhəsiz. Təşəkkür edirəm. Xanım redaktor. Efir vaxtımız bitdi. Sağ olaşmaq. Təşəkkür edirəm, xanım redaktor. Allah sizləri qorusun, İnam komandasını qorusun, Space televiziyasını, Azərbaycan xalqını qorusun. Çox dəyərli və işıqlı. Gözəl qardaşım, sizə təşəkkür edirəm. Gəldiniz öz nurunuzla, dini biliklərinizlə, marifləndirmə işimizə. Yenə də yaxından dəstək verdiniz. Allah ailəcə. Bax, ailədən danışdıq. Elə mən də belə dua edirəm ki, Rəbbim ailəcə hər zaman sizi sevsin, sevindirsin. Siz də milli mənəviyyatımız adına hər zaman mücadilənin önündə olanlardan olun. Allah sizinlə olsun. Çox sağ olun, təşəkkür edirəm. Minnətdarım. Əziz dinam sevərlər, sonuna qədər bizi izləyənlər, Allah Taala sizlərdən razı olsun. Canımız qüdrəti əlində olan, aləmləri nizamla idarə edən Allah Taala xalqımızın, dövlətimizin düşmənlərinə bir an olsa belə fürsət verməsin. Rəbbimiz Qarabağımıza doğru yollarımızı tezliklə açıq eləsin. Əziz inamsevərlər, inşallah növbəti cümə eyni vaxtda, eyni məkanda, sevimli Space televiziyasında sizlərlə görüşmək dualarımla ayrılıram. Allaha əmanət olun. Uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.